O tekaüd olan adam o. Hele gelirimize uygun olarak yaşayır orada. Bile de ne diyeyim. Bile sürekli aşağı. Ben mesela istediğimi eləyə bilmirəm. İstəyirəm yaxşı qəşək dincələm bilmirəm. Yəni ki, aldığımın məvacib həqiqətən çatmır. Əlbəttə ki, istərik ki, 65 yaşım var. Bu yaşıma da mən heç yerə gedə bilməmişəm. İstərdim ki, qədər mən də dincələm, bir baxam görəm, ətrafı bir nəzər salam. Mən də bu həyatın bir sakiniyəm də. Amma o, belə deyək də, şərait bizim üçün əlverişli deyil. Sonrasında kvartrant yaşayır o, pensiyaç adam o. Beş baş aile büyük. İş yeri yok, bir şey yok. Dolanır uşağımızı okutmak için gelmişiz şehirdeki uşaklarımızı okudak. Onun derdinden evimizi işimiz atıp gelmişiz. Şimdi hükümetimiz sağ olsun. Şimdi ahır ki bir yol açar biz için. Bir ışık yanar bizim de yüzümüze. Uşaklarımızı büyütelim, tahsilleyelim. Ondan sonrasında geleceğe parlak olsun. Hükümet, bu prezidentimizin canı sağ olsun. Bu müharibəni Allah bizim üstümüzden uzaq eləsin. Belə də dolanmaq deyir, sürünməkdir. Atmışıq evimizi, işimizi gəlmişik. Valla, kətdə də yaşayış yoxdur bizdə. Heç bir şəraitimiz bizdə bir dənə sudan əziyyət çəkirik. Bağımızı, zadımızı atıb çıxıb gəlmişik də. Acıqabur rayonunun Udulu kəndində. Gəlmişik, çaramız yoxdur da, gəlib burada qalıb. Pensiya ilə dolanıq da. 320 manat, 28 manat pensiya alıram. Onunla da 4 baş, 5 baş külfət nətər dolansın. Bazara girirsən, bazara ot qoyulub. Ətin kilo 15 manata çıxıb. Da bir təhər süründük da, yaşamağa döyüb bizimki. Vəziyyət pisdir. Ümumiyyətlə, hər şeydə bahatçılıqdır, dolanma olmur. Hər şey baha. Nə əlin atırsan, dolanışıq çətindir. İş də tapmaq olmur. Heç yer. Hara gedirsən, hamısı qadın istəyir. Nə 30 yaşında, 35 yaşında. Ancaq bir iki adam işləyən yoxdur. Mağazınlara girirəm, baxın. Gör, ora girən var. Nə olsun ki, 5 manat, 10 manat pulları qaldırırlar, nə olsun. Yox, onunla yarası sağalır xalqa. Ya sağalır. Siz de bilirsiniz ki sağalır. Xeyri yoxdur bu. Deməklə xeyri yoxdur. Şükür, dolana bilirəm. Normaldır yani her şey. Nə mən dola bilirəm. Bugünkü günümüzdə vəziyyət elədir ki, əgər sən dolanmaq istəyirsənsə, özünə çörək qazanmasın, her zaman bir yol vardır. Bunun için işlemek lazımdır, əziz seçmek lazımdır. Eyni zamanda halına şükür etmək lazımdır. Belə də çətinliyim. Qiymətlər verilən maaşlarına uyğun gəlmir. Çətinliklər isə dolanışıq, sosial çətinliklər. Qazdır, kommunal xərclərdir. Məsələn, özüm belə deyə də xüsusi evdə yaşayıram, həyat evidirəm. Qaz işlədməliyəm də məcbur qızdırmaq üçün. Bu da ayda gəlir. Ən aşağısı 40-50 manata mənə başa gəlir. Və məndə kombi sistemi yoxdur. Kombi sistemi olsa 100-ü də keçir. Bu özü də çoxdur. Bazar qiyməti biraz yüksəkdir. Ancaq yenə bazara uyğun yaşayacaq. Mən nə eləməliyəm? Valla, elə adamlar çörək tapa bilmir. Elə adamlar dolanır, yaxşı dolanır. Kəf kök deyil. Adamlar işə durmağa iş tapır. Belə də. Bazarlarda qiymət baxa. Bazarın qiyməti baxa. Ət 14 manat. Kartof 1.50, 1.50. Soğan 1 manat.